ABŞ Dövlət Departamenti Rusiya istehsalı olan S-400 komplekslərinin alınmasına görə Türkiyəyə sanksiya tətbiq edildiyini açıqlayıb. ABŞ Maliyyə Nazirliyinin hazırladığı qara siyahıya həmçinin Türkiyə Müdafiə Sənayesi Katibliyi və onun rəhbəri İsmail Dəmirin adı daxil edilib. Komite ilə əlaqəli daha 3 Türkiyə vətəndaşının da adı sanksiya siyasında yer alıb. RIA Novosti agentliyinin yaydığı məlumata görə ABŞ Dövlət Departamentindən bildirilib ki, Türkiyəli məmurlara qarşı S-400 Zenit raket komplekslərinin alınmasına görə sanksiyalar əslində Türkiyə deyil, Rusiya qarşı yönəlib. ABŞ-ın dövlət katibi Mike Pompeo da Türkiyəyə qarşı sanksiyanın Rusiyadan alınan S-400 Zenit raket komplekslərinə görə tətbiq edildiyini qeyd edib. Sanksiyalara görə Türkiyənin Müdafiə Sənayesi Nazirliyi ABŞ-dan ixrac lisensiyası ala bilməyəcək. Həmçinin Amerikanın maliyyə təşkilatlarından və beynəlxalq təşkilatlardan kredit istifadə edə bilməyəcək. Türkiyə güclənir. Türkiyə güclənməyinin arxasında xalqın iradəsi durur və eyni zamanda Türkiyə silahlı qüvvələri artıq ən müasir Türkiyənin daxilində istehsal olunan Türkiyənin hərbi sənayesi vasitəsilə demək olar ki, ən müasir silahlarla bəhrələnir və Türkiyə silahlı qüvvələri bu bölgənin tək söhbət Orta Şərq Cənubi Avropa bölgəsindən gelmir. NATO'nun Amerika'dan sonra ən böyük silahlı qüvvələrinə malik olan ölkədir. Və mənə elə gəlir ki, Türkiyə ilə bölgələrdə, bir sıra bölgələrdə köhnə imperiya təfəkkürünün irəli gələn rəqabət istəyində olan ölkələr çox narahatdılar ki, Türkiyə güclənir, Türkiyənin bir sıra yerlərdə nüfuzu artır və bu demək olar ki, bir tərəfdən imperialist təfəkkürü, ikinci tərəfdən dünyada çox xoşa gəlməz bir növ sələb yürüyüşü təfəkkürü artıq öz əksini tapmaqdadır. Və mənə elə gəlir ki, Türkiyənin nüfuzunun artmağı bu ölkələri, bu təfəkkürü sürəkləmək istəyən gücləri çox narahat edir və mən düşünürəm ki, bu istiqamətdə təzyiqlər artacaq və Biden administrasiyası formalaşandan sonra hamı xatırlatmaq istərdim ki, Joe Biden 97-ci düzəlişin dəstəkləyənlərdən biri olub vaxtında. Erməni diasporası ilə sıx əlaqədədir və Biden'ın tərəfdaşı vice prezidenti Kamala Harris da o Kaliforniya ştatındandır. Bilavasitə ANCA'nın hazırladığı bir çox sənədlərə senator olaraq dəstək verib və bu əlaqələr çox bariz göz qarşısındadır. Xatırladaq ki, 2017-ci ilin dekabrında Türkiyə və Rusiya S-400 Zenit raket komplekslərinin satın alınmasına dair 2,5 milyard dollar həcmində kredit sazişi imzalayıb. Bu saziş rəsmi Ankara və Vaşinqton arasında beynəlxalq qalmaqala səbəb olub. Birləşmiş Ştatlar Türkiyədən bu sövdələşməni dayandırmağı və əvəzində ABŞ istehsalı olan Patriot Zenit raket komplekslərini almağı tələb edib. Əks halda Vaşinqton ən yeni F-35 qırıcı təyyarələrinin Türkiyə satışının ləngidəcəyini və ya tamamilə dayandırılacağını bildirib. Rəsmi Ankara güzəştə getməyəcəyi barədə bəyanat verdikdən sonra onun proqramdakı iştirakı da dayandırılıb. S-400 Zenit raket kompleksləri 2019-cu il iyul ayının ortalarından Türkiyəyə çatdırılmağa başlanılıb.